Azı 300 yaşlı, 5000 manata satılan bu paltar dolabının sorağı ilə antik mağazaya ayaq bassaq da, burada biraz daha çox qalmağımıza imkan olmadı. Onu gətirib qoyurlar bizə, qutadı gətirib. Bir daha bunu icazə verimsə, qutadı gətirib. Bəs deməyib, içəri şəhərin antik əşyalar satan digər mağazasına yollandıq. Görək nə var, nə yox. Buradakı əşyalar da yaşına görə heç də geri qalmır. Var bunun? Bunun təxminən 250-si var. Bu, kəşan içidir, İranda Azərbaycanı. Üstü heyvanlardır, nəbatlı ornamentlərdir, i farsça kitabəsidir boynunda. Maradasa 80-90 yaşı var. Bu nədir belə? Bu bizimkimizə görə bu Şəki paxlavası üçündür. Bu isə bəlkə dəqiq bir şeydir. Amma bu qədim nəsnələr yalnız baxmaq üçündür. Həm satıcı, həm də sənətşünas Nicat Xəllov deyir ki, bu əşyaları satışa çıxarmırlar. Onları əldə etməkləri isə çox asan başa gəlib. Adam var da gəlir, evimi remont eləmişəm, interyera uyğun deyir. Yəni, necə deyim, elə gülünc bir şey eşitməmişəm. Düz başa düşürəm, nəsə modern bir şeydir. Amma onu da bir yer tapmaq olar. Necə, o deməkdir ki, məsələn, xaricilər daxmada yaşır, yox. Xarici onun dəyərini bilir. Bizdə yox. Bizdə də azı, nitosda almışam dəyəri var ha, nənəmdən qalıb o dəyəri fikirəşən yoxdur. Ki, ən azından yadigar kimi qalıb, mənə saxlayıblar bunu. Necə? Onun nə özəlliyi var? Parça ipək parçadır. Bu parçanın adı balaca bir kusok, elə 405 manat. Tirmə köynəkdən tutmuş səhəngə kimi müxtəlif zamanların örnəkləri bura toplanıb. Məsələn, bu samavar çar dövründən qalıb. Azı 250 yaşı var. Haradasa 1500 manat deyək ki. Bütün komplekti. Padnosudur, stəkan yumaq üçün qabıdır, samavar. Ya bu Qarabağ xalçası, azı 80 yaşı var. Əli Xanlıq, Şirvan. Yanında Sirv, Rəbədir. O başda İranın qəbəsi, yanında Türkmən, İran Türkməni. Onun yanında orijinal Türkməndir. Qubamallar var, Rəbədirlər var, Köhnə Türkmən var orada bir dənə. Yenə Rəbədirdir, Sacayağıdır, Dərbənddir. Onu göstərərəm. Qubağ xalçası, Rəbədir. Satıcı Nicat Xəllov deyir ki, ən çox satılan quba xalçaları olur. Belə bir xalça almaq sevdasına düşənlərin cibində gərək nə az, nə çox 2500 manatı olsun. Kolleksiyonlar necədir? Dəyər işləri seçir. Məsələn, burada bir neçə predmet varsa birincindən götürür, gelir. Qalan alıcı yoxdur. Nabarot tutam ki, misli ancaq alırlar, istər hangi koruna. Əsas şişiyordur. Xalça deyir ki, nabarot getirib satırlar. Almaq əvəzinə satırlar. Evdə, məsələn, əl işini gətirib verirlər, gedir əvvəsinə fabrikası salırsa olur. Xaricidir? Hə, xaricidir. Xarici İndoneziyadan. Nicat Xəllov müştərilərinin əksəriyyətinin əcnəbi olduğunu deyir. Amma əcnəbilər də bəzən bu antik aləmə baxa-baxa qalır. İstərdə problem nədir? Hamısı köhnə deyənə icazə verilmir. Nə xarici, nə də mənim özüm. Mənə məxsusdur, onu ölkədən çıxara bilmirəm. Oca tarixi əhəmiyyət kəsb eləyir, icazə verilmir. Eləcə də 70-dən yaşı yuxarı olan xalçalar. Onların heç birinə icazə verilmir. Ona görə onu ancaq satışı ölkə içində gedir. Səhərdən axşama kimi fasiləsiz və istirahətsiz vaxtını bu tarixi nümunələr arasında keçirən Nicat Xəllov buradakı hər əşyanın, xalçaların az qala dilini bilir. Xalçaları çox istəyirəm. Hər birini. Ondan sonra içər şəhər adamı çəkir. Məsələn, burun girən olur ki, məsələn, biraz alıbır da zəif gedir, olur ki, nəsə gedmək də istəyirsən, bu içəri şəhər saxlayır adamı. Bura girdim işəm, ilişirsən bura, çıxmaq olmaq.